Salam əziz uşaqlar, hörmətli müəllimlər və valideynlər. Ələzovun Əl qaydalar kitabından izahlarımız davam edir. Mövzumuz 6-cı mövzu, sürət saatın hissələri idi. Saatın hissələri dedikdə nələr nəzərdə tutulur? Sürət nədir? Sürət e, mövzusu geniş bir mövzudur. Əvvəlcə bilməyimiz lazımdır ki, sürət vahid zaman ərzində gedilən yoldur. Vahid zaman nə deməkdir? Yəni ki, ya 1 saat ərzində, ya 1 dəqiqə ərzində, ya 1 saniyə ərzində, hətta 1 gün ərzində gedilən yol sürət adlanmış olur və ya görülən iş. Və biz sürəti saatın hissələri ilə ifadə etmiş oluruqsa, saatın 1 saatın burada sizin kitabınızda göstərib ki, 60 dəqiqə olduğunu və ya 3600 saniyə olduğunu bilirik və buna görə əgər 20 dəqiqə deyilsə, deməli 60-ın 20-sidik, bu da 3-də 1 hissəsi edir. Yəni 3 hissəyə bölsək bir hissəsi 70 olacaq. 15 dəqiqə deyilsə 4-də 1 hissəsidir. 12 dəqiqə deyilsə 5-də 1 hissəsidir. Daha sonra 10 dəqiqə deyilsə 6-da 1 hissəsidir və sayır və illə xır. Yəni saatın hissələri dedikdə, yəni 60 dəqiqənin və ya 3 e, 3600 saniyənin hissələri nəzərdə tutulmuş olur. Və biz əgər hər hansı bir kilometri e, məsələn deyək ki, dəqiqə ilə ifadə etmiş oluruqsa, bu zaman çevirmələri yaxşı bilməliyik. Çevirmələr haqqında qısaca məlumat verim sizə. Kilometr saatın məsələn hər hansı bir x kilometr saatı e, metr dəqiqə ilə, metr saniyə ilə necə ifadə edirlər? Onu sizə göstərmiş olacağam ki, ilk öncə metr e, saniyəyə çevirməsi göstərmiş oluruq. Metr saniyə deyiriksə, deməli kilometri, məsafəni də metrə çevirməliyik. E, kilometrimiz bilirsiniz ki, 1 kilometr 1000 metrdir. Ona görə də e, kilometr saatı göstərən ədədi, yəni bu x göstərmiş iş. X-i nə edirik? 1000 vurmuş oluruq və bundan sonra da saniyədirsə 3600-ə bölmüş olarıq. Yəni 1 saniyə. Bu oldu nə? 1 saatda neçə metr getdiyini saniyə çevirmiş olursa 3600-ə bölmüş olur. Amma qısa şəkildə sıfırları ixtisar aparırıq və deməli bunun üçün qısa qayda deyir ki, deyir ki, kilometr saatı metr saniyəyə çevirmək üçün kilometr saatı göstərən ədədi 10-a vurub 36-ya bölmək lazımdır. Bunu çevirmiş olarıq x və yax da belə deyək də hər hansı metr məsələndəki y metr saniyəyə çevirmiş olarıq. Yəni kilometr saatın metr saniyəyə çevrilməsi olacaq və vurmuş olarıq kilometr saatı göstərən ədədi 10-a bölmüş olarıq 36-ya və metr saniyəyə çevirmiş olarıq. Bəs kilometr saatın metr dəqiqəyə çevirməsi necə olur? Burada da bilirik ki, e, qayda əslində eyni e, qayda yuxarıda. Kilometr saatı göstərən ədədi məsələn deyək ki, n kilometrdən söz gedirsə, n-i vurmuş oluruq, yenə də 1000-ə vurmuş oluruq. Bu dəfə bilirik ki, 1 saat 60 dəqiqədir, 60-a bölmüş oluruq. Burada sıfırlar, yenə də ixtisar aparmış olsaq, bunun üçün belə bir qayda deyildi ki, kilometr saatı göstərən ədədi Yəni n-i indi burada n götürdük, hər hansı bir saatı kilometr saatı göstərən ədəd. Kilometr saatı göstərən ədədi 100-ə vurub 6-ya bölmüş olsaq, metr dəqiqəyə çevirmiş olarıq. Məsələn, hər hansı bir x metr dəqiqə alınmış olacaq. <coughs> Bu çevirməni bildikdən sonra yerdə qalan yəni saatın hissələrinin az öncə qısaca anlattım ki, 20 dəqiqə nəyə bərabərdir? 3də 1 saatdır. 20 e, indi mən burada dəqiqə sözünü yazmasam da, yəni 20 dəqiqənin 3də 1 saat olduğu, yəni 60-da 20 bu da 3də 1 saat olmuş olacaq ki, məsələn 15 dəqiqə oldu necə -də 1/4 12 dəqiqə oldu 1/5 -də bərabər yazaq 1/5 -də 10 dəqiqə oldu 1/6 -də və ya 6 dəqiqədə olacaq, nə? 0.170 olacaq. Əgər e, məsələn də ki 6 dəqiqəyə gedirsə yolu, o zaman deməli o sürətinin 0.1 e, hissəsini, yəni getmiş olacaq ki, məsələn də ki desək ki 6 dəqiqəyə 20 kilometr gedir. 6 dəqiqə 20 kilometr getmiş olursa, və ya 20 metr getmiş olursa, yəni bu başqa bir sözlə demiş olsaq, o zaman Deməli, 1 saata bunun 10 qatını getmiş olacaq. Bunları, yəni bu hissələrə görə tapmış olarıq hamı. Bundan öncəki mövzumuz tənasüb mövzusu idi ki, düzmü tənasüb kəmiyyətləri keçirik, keçmişik. E, Saatın hissələri ilə verilmiş e, belə dəkdə yolu, əgər sürəti tapmaq istəyiksə, o zaman tənasüb quraraq da tapa bilərik. Məsələn deyirik ki, 6 dəqiqəyə, məsələn deyək, 10 kilometr gedirsə, 60 dəqiqə 1 saatdır. Sürəti nə qədədir? O zaman ə, x yazmış olarıq və buna görə də ixtisar apardıqdan sonra tapmış olarıq ki, 1 saatda nə qədər gedəcək? 100 kilometr getmiş olacaq. Burda ixtisar etdikdən sonra hər ikisini 6-ya böldükdən sonra burda 10 qalır və 1-i x-a vururuq. x = 100 kilometr getmiş olacaq. Deməli, 1 saat ərzində bu da ki, 1 saat ərzində gedilən yol sürətdir. Bunlar qısaca qaydalar idi. Yəni bəzi məqamlar var ki, bunları sizə çatdırmaq istədim. Ətraflı olaraq öyrənmək istəsəniz, onlayn hazır qruplarımıza qoşula bilərsiz. Onlayn hazır qruplarımız üçün əlaqə nömrəsi aşağı qeyd olunmuş 051 516 60 93-dür. İnşallah ki, qoşulub ən yaxşı şəkildə yararlana bilərsiniz. Mən çalışmalara keçirəm. Çalışmaları zaten qaydalarla sizin nəzərinizə çatdıraram. Müxtəlif yollarla hesablamalar aparmış olacam. Az da olsa yararlanacağınıza ümid etmiş oluram. Qarşıq olaraq sadəcə sizdən bəyənməyinizi, ətrafınızdakılarla paylaşmağınızı istəyirəm. Dəstək olmağınızı istəyirəm ki, videoların davamı gəlsin. Zaten videoların davamının gələcəyini artıq biraz ümidim azalıb nəyə görə? Çünki baxış sayı çox aşağıdır. Baxış sayı yoxdur. Yəqin ki, daha çox ə, reklamı olan insanların videolarını seçmiş ol olursunuz. Yenə yəni də Allah canınızı sağələsin. İzləməyə davam edin. Şəhərlərdə fikirlərinizi yazın. Şəhərlər açıqdır hələ ki fikirlərinizi yazın, münasibətinizi bildirin. Daha çox e, bəyənmələr olsa, daha çox baxış sayı olsa, şərhlər daha çox olsa, davamı da gəlməmiş olacaq. A qrupu ilə başlayırıq. İlk olaraq A qrupunun tapşırıqlarını izah edəcəm. 90 km/saat sürətlə hərəkət edən maşın 20 dəqiqədə neçə kilometr yol gedər? Hissə ilə tapmış olsaq, biz bilirik ki, 20 dəqiqə saatın 60-da 20 hissəsi olmuş olacaq ki. Bu da 1/3-ə bərabərdir. Yəni 60 dəqiqəyə sürət 1 km 90 km/saat o demək ki, al 1 saata 90 km gedir. 20 dəqiqə bunun 1/3 hissəsini getmiş olacaq ki. 90-ı nəyinirik? Bölmüş olaraq 3-ə. Bu da bərabərdir 30 km etmiş olacaq. Və ya oxta tənasüb qurmuş olsaq ki 90 km/saat 60 dəqiqəyə gedilən yoldur. Yəni ki 60 dəqiqə 90 kilometr gedir. 20 dəqiqəyə isə bunu nə qədər gedəcəyini tapmaq üçün ikinci 0-lıq ixtisar apardıqdan sonra ə, və yaxud da 60-la 90-ı hər birini 30-a böləndiyin bilirik. 30-a bölmüş olsaq, birbaşa da yəni belə bilərik. Edək, burada izləyək, burada 2 qalmış olacaq. Burada isə 3 qalmış olacaq. Daha sonra 2-ni 20-ni ixtisar aparsa, hər ikisi 2-yə bölünür, burada 10 qalacaq və x də bərabərdir. Yəni burada 1 qalmış oldu. 1 x-ə vuraraq x də bərabərdir. Onu da 3-ə vurmuş olsaq, eləyəcək 30, az öncəki cavabı almış olduq. Davam etmiş oluruq növbəti tapşırıqla, 2- ilə. Yazır ki, 80 km/saat sürətlə hərəkət edən maşının 30 dəqiqədə getdiyi yolun yarısı neçə kilometrdir? İkinci 30 dəqiqədə getdiyi yolu tapmalıyıq. Biz bilirik ki, 60 dəqiqə 80 kilometr getmiş olur. 30 dəqiqəyə ixtisar aparmış olsaq, görürük ki, burada 1, burada 2 qalmış olur. 2x bərabərdir 80 eləyisə, x də bərabərdir 40 olacaq. Deməli, zətən e, 30 60-ın yarısı olduğuna görə 80-in yarısı qədər getmiş olacaq ki. 40 kilometr gedəcək 30 dəqiqə. Bu 40 kilometrin yarısı nə qədər eləyir? O zaman 40-ı nə edirik? Bölürük 2-yə. Bu da bərabərdir 20 kilometr etmiş olacaq. 3 deyazıçı A-dan çıxan velosipedçi 15 dəqiqədə 8 kilometr, B-dən çıxan velosipedçi 20 dəqiqədə 9 kilometr yol gedir. Onlar 1 saatdan sonra görüşürlərsə AB məsafəsi neçə kilometrdir? Yenidə tənasübdə qura bilərik. İstəsək biz bilirik ki 15 dəqiqə 1/4 -də hissəsidir. Yəni hissəsinə görə ədədin tapılmasını biliriksə, o zaman bilirik ki 15 dəqiqə bərabərdir 1/4 -də saat. Yəni əgər 4də 1 saatda 8 kilometr gedirsə, yəni saatının 4də 1 hissəsi o zaman sürətinin də 4də 1 hissəsi qədər getmiş olacaq. Gedilən yolla zaman ə, düz mütənasib kəmiyyətlərdir. Onda 8-i vurmuş olarıq 4-ə. 1 saat ərzində 32 kilometr getmiş olacaq. Digəri də B-dən çıxan vəsifisi 20 dəqiqədə 9 kilometr gedir. 20 dəqiqədə biz bilirik ki, 20 dəqiqə bərabərdir 1/3 * 70 olar. 1/3 saat və 1/3 hissəsinə, yəni saatın 1/3 hissəsinə 9 kilometr gedirsə, tamamına 9u 3ə vurmuş olsaq, necəcək 27 kilometr getmiş olacaq. Və bunları nə ensək, toplasaq, çünki 1 saatdan sonra görüşüblər, bu o demək ki, sürətləri qədər hər biri yol getmiş olacaq. 32 ilə 27-nin cəmi bərabərdir 59 kilometr etmiş olacaq. Deməli AB məsafəsi, əgər görüşüblərsə, deməli A-dan B-yə qədər olan məsafə onların getdikləri yolların cəminə bərabər olmuş olacaq. 44-də yazılıb ki, 88 km/saat sürətlə hərəkət edən maşın 45 dəqiqə dəqiqədə getdiyi yolu kilometrlə tapın. Kilometrlə tapmağımızı istəyirsə, biz bilirik ki, 45 dəqiqə 45 dəqiqə 60-da 45 itdi ki, bu da 4/3-ə bərabər. 4/3 saat etmiş olacaq. Deməli, bu 45 dəqiqədə sürəti, yəni 60 dəqiqəyə əgər ki, 88 kilometrə gidsə, bunun 4/3-ü qədər yol getmiş olacaq. 88-i bölmüş olsaq 4-ə, vursaq 3-ə, bu da bərabərdir 66 kilometr etmiş olacaq. Bu hissə ilə tapmış olduq hissəsinə görə ədədi tapmış olsu və ya ədədə görə hissəni tapmış olsa, yəni hissə görə kəsrlə ifadə etmiş olur. Amma belənsə də bilirik ki, 60 dəqiqəyə 88 kilometr gedir. Bəs ə, 45 dəqiqəyə nə qədər getmiş olacaq? X getmiş olacaq. Burda 60-nı 45 hər biri 15-ə bölünmüş olur. Burda 4 qalacaq, burda 3 qalmış olacaq. 4-lə 88-də ixtisar apara bilərik. Hər biri 4-ə bölün. Burda 22 qalmış olacaq və x də bərabərdir 3-ü 22-yə vurmuş olsaq eləcək 66. Ən yaxşısı əlbəttə ki, tənasıblan həll etməkdir ki, yəni bu cür misalları tənasıblan həll etmək zaman qazandırmış olur. Tənasıb ümumiyyətlə bir çox sürət məsələ, bir çox deyəndə sürət məsələlərini tənasıblan həll etdirməsi daha rahatdır. 5-ci tapşırıqla davam etmiş ol. Yazıq, idmançı 5 saniyə 50 metr qaçdı. O həmin sürətlə daha 4 saniyə qaçarsa cəmi neçə metr qaçmış olacaq? 1 saniyə gedilən yolu tapa bilərik. Məsələn dedik ki, 5 saniyə 50 qaçırsa, 1 saniyə 50-ni 5-ə bölmüş olsaq, 1 saniyə qaçdığı yol 10 metrdir. Əgər daha 4 saniyə qaçırsa, 5 qaçmışdı, üstə gəl 4 də qaçmış olsa, cəmi 9 saniyə qaçmış olacaq və 9 saniyə 10-nu vursaq 9-a, cəmi neçə metr qaçmış olduğunu istəyir. Bu da 90 metr etmiş olacaq. Bu daha belə deyək də sadə yoldur. Bir neçə üsulla hesablaya bilərsiz ki, və ya hətta məsələn dedik ki, 5 saniyəyə 50 qaçmış olur tənasüb. 10 yazdım burda. 50 qaçır. 5 üstə 4, yəni 9 saniyə nə qədər qaçmış olacaq? Buna görə tənasüb qurub həll edə bilərsiz. 6-da yazır ki, 60 km/saat sürətlə hərəkət edən maşının 12 dəqiqədə getdiyi yolun 5 misli nə qədərdir? 12 dəqiqənin 1/5 saat olduğuğum bilirik. 60 km/saat sürətinə hərəkət edən o zaman 12 dəqiqənin -də 1/5 hissəsini getmiş olacaq ki. 60-ın da 1/5 hissəsi 5-ə bölmüş olar. Birə ehtiyac yoxdur. Yəcək 12 və bunun da 5 misli yenidən 12-ni 5-ə vurmuş olsaq bərabər də 60 70 olacaq. 7-də yazır ki 54 dəqiqə 480 metr qaçdı. O həmin sürətdə daha 4 saniyə qaçarsa, cəmi neçə metr qaçmış olacaq? 4 dəqiqə 480 qaçırsa, 4 saniyə daha qaçmış olsa, birinci mən bilməliyəm ki, 1 dəqiqədə nə qədər qaçır? Yəni bu zaman 480-i bölsəm 4-ə, 1 dəqiqə qaçdığı yolun 120 metr olduğunu bilirəm. Və bilirəm ki, 1 dəqiqədə çünki saniyə lazımdır. Daha 4 saniyə qalsan 60 saniyədir. Və 120-ni bölmüş olsam 60-a, hər saniyəsində 2 metr qaçmış olacaq. Yəni 2 metr saniyə sürətlə hərəkət etdiyini bilirəm. 4 dəqiqə 4 saniyədə 2-ni də vurmuş olaram 4-ə. Bu da bərabərdir 8 metr də qaçacaq. Deməli 480 qaçırsa daha 8 metr də qaçmış olacaq. 480 üzərinə də 8-i gəlmiş olsaq, bu da bərabər 488 metr qaçmış olacaq ki, doğru cavabdır. A variantında verilmişdir. 8-i yazır ki, 100 km/saat sürətlə hərəkət edən maşın 1 saat 45 dəqiqədə neçə kilometr yol gedər? 1 saat artıq sürət 1 saatda gedirən yoldur sürət. Bu demək ki, 1 saatda latən 100 kilometr getmiş olacaq. Bunu bilirik. Bu 100 kilometri gözümüz üçün qeyd etmiş olaq. Daha sonra 45 dəqiqə nə qədər gedir? Bunu da tapandan sonra əlavə etmiş olar. 45 dəqiqə də 4 də üç hissəsi olduğunu bilirik. Yəni bunları əzbərlə bilməyimiz işlərimizi daha rahat etmiş olacaq ki, o zaman 100-ü bölərəm 4-ə, vuraram 3-ə. Bu da bərabərdir necəcə 75 kilometr etmiş olacaq. 100 kilometr gedirdi, üstə də 75-ə gəlmiş olsam, yəni 175 kilometr getmiş olacaq 1 saat 40 dəqiqəyə. 9-cu tapşırıqla davam edək. Yazır ki, qatar 45 dəqiqədə 63 kilometr gedir. O daha 40 dəqiqə getsəydi, də cəmi neçə kilometr getmiş olardı? Yəni bir neçə üsullarla hesablama apardıq. Bunları aparm hesablama aparmamın səbəbi odur ki, sizin üçün rahat olan üsul, yəni başa düşdükdən sonra əslində onlarla davam edə bilərsiz. Amma mənə görə ən rahatı tənasıb üsuludur ki, tənasıb ilə həll etməyiniz daha yaxşıdır, amma bəzən daha sadə olduqda ehtiyac yoxdur, yəni tənasıb qurub vaxt itirməyə. 1:2:45 dəqiqə 63 kilometr gedir. Bura 45 dəqiqə qabağına da 63 yazmışlar, çünki zaman və gediyən yol düzmü tənasıb qayəmiyyətlərdir daha 45 daha 40 dəqiqə getsə 45 ola 40 eliyəcək 85, olacaq. 85 70 olacaq 85-ə nə qədər gedəcək x70 olacaq burdan da 45-nə 63 hər biri 15-ə başla 3-ə bölünmüş olur daha sonra 9-a bölünmüş olur 9-a bölsək burada 5 qalmış olacaq burada 7 qalmış olacaq. 5 ilə də 85-i ixtisar getmə aparsa, burada 17 qalmış olacaq. 1 x-ə vursaq, x bərabərdir 17-ni də 7-yə vursaq 119 km etmiş olacaq. Yəni cəmi 119 km gələcək. 10-cu tapşırığa baxırıq. Yazılışı sürətləri 44 km/saat və 48 km/saat olan iki avtomobil eyni zamanda eyni məntəqədən hərəkətə başlayır. 15 dəqiqədən sonra onlar arasındakı məsafə ən az neçə kilometr olar? Bildirəm ki, ən az deyirsə, yəni bax bu sondakı söz çox əhəmilidir. Avtomobillər arasındakı məsafə ən az olarsa, o zaman onlar eyni istiqamətdə hərəkət edir. Ən çox olarsa, əks istiqamətdə hərəkət edirlərşi. Bizim də qarşıda sürət məsələlərinə aid məsələlər həll edəndə həm qarşı-qarşıya məx istiqamət, həm də ki, eyni istiqamətə hərəkətə aid tapşıqlar yerinə yetirərək o zaman daha ətraflı bu vaxta öyrənmiş olarıq. Və bildirim ki eyni istiqamətdə hərəkət zamanı bunlar arasında yaranan məsafə 1 saatda aralarında yaranan məsafə sürətlər fərqinə bərabərdir. Yəni ki sürətlər fərqi böyükdən kiçiyə 48-dən çıxmış olarıq 44-ü bərabərdir 4 kilometr etmiş olacaq. Deməli aralarında 4 kilometr məsafə yaranacaq 1 saat ərzində. Yəni ki 60 dəqiqə ərzində yarılacaq 4 kilometr məsafə. 15 dəqiqə sonra nə qədər yaranmış olur? Bizdən soruşur. X, yəni o biz 1/4 hissəsidir. İstəsək bunu, yəni ixtisar apararaq burada 4 qalıq 4-lə də bir-birinə ixtisar getdikdən sonra hamısı hər yerdə 1 qaldı. 1x-a vuraraq x = 1, 1-i də 1-ə vuraraq yəcəf 1. Və ya hətta, yəni 15 dəqiqə 1/4 -də hissəsidir. 4-ün də 1/4 hissəsi 1 kilometr etmiş olur. Ki, Doğru cavab A variantında verilmişdir. 11-ə baxırıq. Yazıb ki, maşın 1 saat 40 dəqiqədə 105 kilometr yol getdi. Maşının sürəti neçə kilometr saatdır? Maşının sürəti deyəndə saatla ifadə edilirsə, 1 saat 60 dəqiqədir. Və 1 saat 40 dəqiqə 105 kilometr getsə, 1 saat 40 dəqiqə olacaq 100 dəqiqə 70 olacaq. Yəni 1 saat 60, o da 40 dəqiqə 100 dəqiqəyə 105 kilometr getmiş olur. 60 dəqiqə nə qədər gedəcək? Hələ ki, bilmirik. X yazırıq. İcincə sıfırları buradan götürmüş olarıq. Daha sonra 10-la 6 hər biri 2-yə bölünmüş olur ki, burada 5 qalmış olacaq, burada da 3 qalmış olacaq. 5 ilə 105 hər biri 5-ə bölünür, burada 1 qalacaq. Burada da 21 qalmış olacaq. 1-i x-ə vurarıq, x bərabərdir. 3-ü də 21-ə vurduqda eləcək 60, 3 70 olacaq. Deməli sürəti 63 km/saatdır ki, Doğruca D variantında fərqli. Bu qədər davam etmiş oluruq. 12-də 12 yazır ki 72 kilometr saat sürətlə hərəkət edən maşın 3 saniyədə neçə kilometr, neçə metr yol gedər? Neçə metr deyirsə, mən 72 kilometr saat sürəti metr saniyəyə çevirmiş olsam, yəni 72-ni yazıram 72 kilometr saat. Yuxarıda bir qayda öyrəndik ki, metr saniyəyə çevirərkən kilometr saatı göstərən ədədi 72-ni 10-a vurub 36-ya bölmüş oluruq. 36 ilə 72-ni ixtisar aparmış olsaq, hər ikisi 36-ya bölünüb aşağıda 1 qaldı, yəni lazım deyil. 1 72-ni də 36-nın 2-si. 2-ni də 10-a vurmuş olsaq, eləcək 20 metr saniyə. Bu demək ki, 1 saniyədə 20 metr gedir. 3 saniyəyə nə qədər getmiş olacaq? 20-ni vurmuş olaraq 3-ə. Bu da bərabərdir 60 metr getmiş olacaq. 13-də nə yazır? Yazır ki, 36 kilometr saat sürətlə hərəkət edən maşın 2 dəqiqədə getdiyi yolu metrlə ifadə edin. Bu dəfə dəqiqədə getdiyi yolu deyir. Biz də bilirik ki, 36 kilometr saatı metr dəqiqəyə çevirək kilometr saatı göstərən ədədi 100-ə vurub 6-ya bölmüş oluruq. Bunu metr dəqiqəyə çevirərkən belə də bilirik ki, kilometr saatı göstərən ədədi 100-ə vurub 6-ya bölmüş olsaq, kilometr saatı metr dəqiqəyə çevrilmiş olar. 6 ilə 36 hər ikisi ixtisar getmiş olacaq. 6-ya burada yuxarıda 6 qalacaq və 6-nı da 100-ə vursaq, eləcək 600 metr dəqiqə 70 olacaq. Və 2 dəqiqə getdik yolu metr ilə ifadə edin deyir. O zaman 6 1 dəqiqə 600 gedir, 2 dəqiqə vuraraq 2-yə bu deyəcək 1200 metr etmiş olacaq. Davam edirik digər tapşırıqlarla. 14-də yazır ki, sürətini 60 km/saat və sürətləri 60 km/saat və 84 km/saat olan iki avtomobil eyni zamanda eyni məntəqədən hərəkətə başlayır. 45 dəqiqədən sonra onlar arasındakı məsafə ən çox neçə kilometr olar? Ən çoxdirsə, deməli əks istiqamətə hərəkətdir. Əks istiqamətə gedərkən aralarındakı məsafə çox olmuş olacaq. Biri məsələn 60 kilometr gedir, bir saatda digəri də 84 kilometr getmiş olur. 1 saat ərzində bunlar arasında yaranan məsafə bunların cəmi, yəni ki 144 kilometr etmiş olacaq. Yə yəni, 60 dəqiqəyə 144 kilometr məsafə yaranacaq. Bizə deyək ki 45 dəqiqədən sonra nə qədər yaranacaq? 45 dəqiqədə x yaranmış olacaq. 60 ilə 45 hər biri 15-ə ixtisar getmiş olsa, burada 3, burada da 4 qalacaq. 144 ilə 4 4-ə ixtisar gedir, burada 1 qalır. Burada da 36 qalmış olacaq. Yəbiri x-ə vursaq, x bərabərdir. 3-ü də 36-ya vursaq 108 70 olacaq. Deməli 45 dəqiqə sonra 108 kilometr məsafə yaranacaq C variantı. Saatın 1/3-ünü göstərsək ki 144-ün. Yəni 4/3 hissəsi 45 dəqiqə, 1 saatın 4/3 hissəsi 45 dəqiqə edir. Yəni demə 4/3 hissəsi qədər gələcək. 4-ə bölüb 3-ə vursaq yenə yəni də 108 zabın alardıq ki. Əlbəttə məni tənasüblə həll etməyə daha üstünmüş. Verirəm ki bu sizin üçün rahat olacaq. Əlbəttə bundan başqa da yolları var. 90 santimetr saat sürətlə hərəkət edən maşın 6 saniyədə neçə metr yol gedər? 90 kilometr saatı metr saniyəyə çevirməliyəm. Bildirəm ki, yəni bunlar əzbər bir müddətdən sonra əzbərlə də bilərsiz ki, 90 kilometr saat 25 metr saniyəyə bərabərdir. Amma çevirməsin biz sindən öyrənmiş olaq. Bərabərdir 90, yəni kilometr saatı göstərən ədədi 10-a vurub, bölürük 36-ya bölmüş oluruq. Onla istəsək 36-nı ixtisar apara bilərik ki, hər ikisi 2-yə bölünür, burada 18 qalır, burada da 5 qalmış olacaq. 18 ilə 90 hər ikisi 18-ə ixtisar gedir. Burada yenidən 5 qalmış olacaq və 5-i 5-ə vursaq bərabərdir 25 metr/saniyə etmiş olur. Yəni bir müddətdən sonra 90 km/saatin metr 25 metr/saniyə olduğunu əzbərlə bilərsiniz və Bu hesablamalarda artıq test bazar e, metr saniyəyə çevirib 6-ya vurası. Yəni bu zaman 25-i necəcəm? Furaram. 6-ya bu da bərabərdir. Eliyəcək 150 metr. Əslində bunu e, bu şəkildə deyim ki, 90-ı 10-a vurub 36-ya bölüb birbaşa bir də 6-ya da vura bilərik ki. İndi e, qarşıda bəzən bu cür tapşırıqlar yerinə yetirilmiş olar. Deməli, e, taptaşı 150 metr yol getmiş olacaq 6 saniyə ərzində. Olafta yazılı ki, 90 km/saat sürətlə hərəkət edən maşın 50 metr yolu neçə saniyəyə gedəcək? Biz artıq bildik ki, 90 km/saat 25 metr saniyədir. Yəni hər saniyədə 25 metr gedir. 50 metrə getmək üçün 50-ni bölərik 25-ə. Bu da bərabərdir 2 saniyə etmiş olacaq. Deməli 2 saniyə gedəcək. 17-də baxırıq, yəni sürəti saatda yəqin ki 22-dir. Çünki məndə yaxşı görünür, 22 kilometr olan belə aspetsi 1 saat 40 dəqiqədə getdiyi yolun 1/4-i təmir olunmuşdur. Yolun təmir olunmamış hissəsi nə qədərdir? 1/4-i təmir olunubsa, deməli təmir olunmamış 4-dən 3-üdür. 3 hissəsidir. Eee bunu sxem çəkərək də göstərə bilərik ki, məsələn dedik ki, yolu ara Ayrı arxa hissələrə bölə bilərik belə. Deyək ki 4 dənə belə hissə olunmuş olacaq. Tam hissəninə göstərib biri təmir olunub, təmir olunmayan 3 hissə olmuş olacaq. Amma ikinci görək ki ə, sürəti 22 km/saat olan bir avtobusi 1 saat 40 dəqiqə nə qədər yol çədir? Sürət deyəndə yenə yəni 60 dəqiqə 22 km getmiş olur. 1 saat 40 dəqiqə 100 dəqiqədir. 100 dəqiqə nə qədər getmiş olacaq? x yazmışlar. Əslində bunu hissə ilə də göstərə bilərdi, nəysə. 60, yəni bu sıfırları ixtisar aparsa və ya tə 60-la 100 hər ikisi 20-yə bölünmüş olduğuna görə burada 3 qalacaq burada da 5 qalmış olacaq. Və çüs 1070 olur. Bir dəqiqə bu 22 deyil onda. Çünki tam bölünmədiyinə görə çox güman ki 22 deyil. Nəsi olduğu? Mənim üçün də qaranlıq qalır. Bəlkə də 12-dir. 12, 12 kilometr olar. Sürətən vəlaspetsiya 22 olmasa 12 olacaq. Bunu ə, gəlin bir az geri çəkək çünki 12-dirsə biz də 12 yazaq. Çünki ə, doğru gəlmir tam hissə olmur ona görə ə 100 burada da x olmuş olacaq. 60 -lə 12 -lə ilə 12-ni elə ixtisar aparmış olsa hər ikisi 12-ə bölünür. Burada 1 qalacaq, burada da 5 qalacaq. 5-dən də 100-ü ixtisar etsə burada 20 qalmış olacaq. Burada 1 x-də bərabərdir. Yəni çarpaz olaraq vururuq. 20-ni də 1-ə vursaq 20 70 olacaq. Deməli 20 kilometr yoldur ümumilik bunun 4/3 hissəsi lazımdır. O zaman 20-ni bölərik 4-ə, vurarıq 3-ə. Bu da bərabərdir. 15 kilometr etmiş oldu. Yəni bir hissəsini tapırıq, sonra da 3 hissəsini tapmış oldu ki, B variantı. Əgər biz oxunuş düşünəcəyik ki, müəllim nəyə görə bunu nə olduğunu, yəni tam olaraq görünmədi. Sanki elə bildim ki, bu 2-dir bucür hesablanıb. Mən də işdəfə olaraq bunu işdəfə deyəndə bir neçə il öncə izah etmişəm, amma əlbəttə ki, adamın fikrində qalmır. 18-ə baxırıq. Yazır ki, 54 kilometr saat sürətlə hərəkət edən maşın 3 saniyədə nə qədər yol gedər? İkinci 54 kilometr saatı çevirərik metr saniyəyə. Bu da bərabərdir 54-ü vurarıq 10-a bölərik 36-ya. 10-la 36-nı ixtisar apararam. Burda 18 vurulur, 5 qalmış olacaq. 18-dən 54-ü ixtisar aparsam burda 3 qazıq. Bu da bərabərdir 15 metr/saniyə getmiş oldu. Deməli, 1 saniyədə 15 gedir. 3 saniyədə nə qədər getmiş olacaq? 15-i vurmuş olaraq 3-ə. Bu da bərabərdir 45 metr getmiş olacaq ki, doğru cavab D variantı. 19-a baxırıq. 2 yazır. 20 dəqiqə müddətdə Əli 13, Aliya 12 kq alma dərir. Uşaqlar 1 saat işləyərək Bütün almaları biri 15 kqdan yeşiklərlə hər biri e, yığınca olacaq. Almalar hər biri 15 kq üçün yeşiklərdə doludur. Neçə yeşik lazımdı? Oldu. Əvvəlcə e, biz bilməliyik ki, 1 saatda bunlar nə qədər ərzəş? 20 dəqiqəyə biri 13 bunu şey yazdım. 13 digəri 12 kq dər. İkisi birlikdə 1 bir saatda 1 e, saatda 20 dəqiqəyə dərirlər 25. 20 dəqiqə tənasüblə yazırıq. 20 dəqiqə 25 alma dərilər. 60 dəqiqə nə qədər dərəcədir? X İxtisar aparmış olsaq, burada 3 burada 1 bir qalacaq. 1 x-ə vursaq x 3-ü də 25-ə vuranda 75 kq alma olmuş olacaq. Və bunu 15 kq-dan yeşiklərə dolduruqsa 75-i 15-ə bölmüş olarıq ki, bu da 5 yeşe 70 olacaq, toruca C variantında verilib. 20-də yazılıb ki, 5 metr saniyə sürətlə Həsən külək 3 saatda neçə kilometr yol gedər? 3 saatda. Bu zaman metr saniyəni kilometr saatə çevirməyimiz lazımdır. Metr saniyəni kilometr saatə çevirmək üçün bu zaman 36-ya vurub 10-a bölmüş oluruq. Tərsində orda 10-a vurub 36-ya bölürdük elə bir şey geri getmiş oluruq və geri gedərkən 36-ya vururuq, 1 saatda neçə metr getdiyini, sonra da bunu kilometrə çevirmək üçün bölmüş oluruq. Və yazırıq bura 5 metr saniyə bərabərdir. 5-i vururuq 36-ya, bölərik 10-a. Burada da 10-la 5-i ixtisar aparmış olsaq, burada getdi, burada 2 qalmış oldu. 2-nə də 36 18 bərabərdir. 18 kilometr saat etmiş olacaq. Deməli 1 saatda 18 18 kilometr. Əsir 3 saat 3 saatda neçə kilometr yol gedər? 1 saatda 18 gedir. 18-i 3-ə vurmuş olsaq, bu da eləcək 54 kilometr etmiş olacaq. <laughs> Davam edirik 21-ə. Yazıçı 20 dəqiqədə 25 kilometr gedən maşının 12 dəqiqədə getdiyi yolun -də 1/3-ünə Asfalt çəkilib. Qalanı isə torpaq yoldur. Torpaq yolunun uzunluğu neçə kilometrdir? İkinci yolu tapmalıyıq. Sonra üçdə biri asfaltdır, bizə üçdə biri lazım deyil. Üçdə ikisi lazım olacaq, çünki torpaq yol lazımdır. 20 dəqiqəyə 25 kilometr gedən maşın 12 dəqiqəyə getdiyi yol nə qədərdir? Onu taparıq. 20 dəqiqəyə 25 gedir. 12 dəqiqəyə x getmiş olacaq. 20 ilə 12 hər biri 4-ə ixtisar getdiyinə görə burada 3 0-da da 5 qalmış olacaq. 5-ni də 25-i ixtisara aparsaq burada 1 burada. 5 qalacaq. 1 x-a vuraram. x = 3-ü də 5-ə vurmuş olacağam. Eyəcək 15.70 olacaq. Deməli 15 km 70 olacaq 12 dəqiqə. Bunun da 1/3-i asfaltsa 1/3-i -si lazımdır. 15-i bölərəm 3-ə, vuraram 2-yə. Bu da bərabərdir 10 kilometr. 70 olacaq. Doğru cavab B variantı. 23-ə baxırıq. Yazır ki, atlı 12 dəqiqədə 3 kilometr, velosipedçi 2 saatda 30 kilometr məsafə qət edir. Hansı daha sürətlidir? Atlı yoxsa velosipedçi? İlk öncə atlının sürətini bilməliyik, daha sonra velosipedçinin sürətini bilməliyik. 12 dəqiqədə 3 kilometr gedir. 1 saatda neçədan onunçı var? 5 dənə, yenə yəni 60-ı bölsək 12-yə, 5 dənə 12 var də və 5 dənə 3 kilometr gedəcək. 3-ü vururam 5-ə bərabərdir 15.70 olacaq. Deməli 1 saatda 15 kilometr gedir. Daha sonra 2 saatda 32 kilometr gedirsə, 30-u da bölərəm bu dəfə 2-yə. Bu deyəcək 15 kilometr. 1 saatda bu da 15 kilometr gedir. Deməli bərabər gedirlər. Doğru cavabdı C variantında var. 23-ə baxırıq. Yazılışı: velosipedçi 12 km/saat sürətlə atlıya tərəf, sürəti velosipedçinin sürətindən 2 km/saat az olan atlı 10-la eyni vaxtda velosipedçiyə tərəf hərəkət edir. Hərəkətə başlayan anda onlar arasında 20 km məsafə var idi. Hərəkətə başladıqdan 30 dəqiqə sonra onlar arasında neçə kilometr məsafə qalar? Əlbəttə ki, bunlar e, atlıya tərəf gedir. Velosipedçi, velosiped e, sürəti kiçikləşən atlı da eyni vaxtda velosipedçi, yəni qarşı-qarşı hərəkət etmiş olurlar. Velosipedçinin sürətini bilirik. Velosipedçinin sürəti 12-dir. Atlının sürəti e, atlının sürəti də bundan kiçiköməti saat azdır. Yəni ki 12-dən 2 çıxarıq 10.70 oldu qısaca yazmış oluruq. Və bunlar arasında 30 dəqiqədən sonra aralarında nə qədər məsafə? 20 km məsafə var. Əncə bilmək ki 30 dəqiqə nə qədər gedəcək. 1 saatda getdikləri yox, sürətlər cəmidir. O zaman bunların sürətlər cəmi 12 ilə 10 eləcə 22 70 olacaq. 30 dəqiqə saatın 1/2 -də hissəsidir. 22-ni də nə edirik? Bölürük 2-yə. Bu da bərabərdir. Yəni qısa şəkildə tapıram, o cünnə ehtiyac yoxdur tənasıb qurmağa ə yəni, 30 dəqiqə, yəni yarısıdır, saatın yarısıdır ki, sürətinin də yarısına qədər getmiş olacaq. Bu da eləcək, yəni sürətlər cəminin yarısına qədər, çünki 2 dənə sürəti toplamışıq. Bu da eləcək ki, 11 kilometr gedəcəklər. Deməli, 30 dəqiqəyə 11 kilometr gedərlər. Cəmi 22 kilometr idi. Bunun 11-in getdilər. Nə qədər qaldı aralığında məsafə 9 kilometr qalmış olacaq ki, doğru cavab A variantında verilmişdir. 24-cü tapşırığa baxırıq. Yazıq ki, 20 metr saniyə sürətlə çapan atın atlının 4 saatda getdiyi yolun 4də biri neçə kilometrdir? 20 metr saniyənin 70 kilometr saat olduğunu bilirik, amma yenə də ç necə çevirdiyini öyrərmiş olaq. Saniyə bərabərdir dedik ki, metr saniyə göstərən ədədi 36-ya vurub 10-a bölmüş oluruq. Ondan 20 ixtisar getmiş olsa 2 dino 36-ya vursaq eləcək 72 kilometr saat etmiş olacaq. Və 4 saatda getdiyi yolun 1/4 hissəsi, 4 saatın 1/4 hissəsi 1 saat edir. Yəni 1 saatda getdiyi yola bərabərdir. Bu da 72 şey eləcək. Doğru cavab C variantı. Yəni 4-ə vurub yenidən 4-ə bölməkdənsə, artıq 4 saatın 1/4 hissəsi qədər getmiş olacaq. 25-ə baxırıq. Yəni sürətləri 60 km/saat və 84 km/saat olan iki avtomobil eyni zamanda eyni məntəqədən hərəkətə başlar. 15 dəqiqədən sonra onlar arasındakı məsafə ən azı neçə kilometr olar? Ən azı deyirsə, eyni istiqamətdə hərəkətdir və bunlar arasındakı məsafə bunların sürətlər fərqinə bərabər olacaq. Yəni biri 64 gedir, biri də 80 80 yox, biri 60 gedir digər də 84 getmiş olur. Bunlar arasında qalan olan məsafə 1 saat ərzində bunların sürətlər fərqi ilə, yəni 84-dən böyükdən kiçiyə çıxmış oluruq. Bu izə 24 kilometr itmiş olacaq. 15 dəqiqə dörddə bir hissədir. Yəni bu da o deməkdir ki, 24-ün də dörddə biri qədər getmiş olacaq məsafə qalanacaq. Bu da eləyəcək 6 kilometr itmiş olur ki, B variantında verilmişdir. 26-da baxırıq ki, yaza sürətləri 60 km/saat və 84 km/saat olan 2 avtomobil eyni zamanda eyni məntəqədən hərəkətə başlayır. 15 dəqiqədən sonra onlar arasındakı məsafə ən çox nəcisə ki, metr olar? Ən çox deyilsə, o zaman sürətlər cəmi qədər yanızaq 60-la 84 1 saat ərzində yaranan məsafə əcəb e 144. 15 dəqiqə dörddə bir hissədir, o zaman 144-ü bölərik 4-ə, 1-ə vurmağa ehtiyac yoxdur. Bu da bərabərdir 36.70 olacaq. Deməli 36 kilometr məsafə yarılacaq ən çox. 27-yə baxırıq. Yazışı ki, A və B şəhərləri arasındakı məsafə 20 kilometrdir. A-dan sürəti 18 kilometr saat olan velosipedçi B-yə doğru 20 dəqiqədə, B-dən sürəti 24 kilometr saat olan digər velosipedçi A-ya doğru 15 dəqiqə, 15 dəqiqə yol gedir. İki velosipedçi arasında nə qədər məsafə qalacaq? Hər birinin getdiyi yol bizə lazımdır. Şəhərlər arasında 20 kilometr məsafə var. Ümumi məsafə 20 kilometrdir. İlk öncə sürəti 18 kilometr olan 20 dəqiqə yol gedib, 20 dəqiqənin -də 1/3 hissəsidir. 18-in 1/3 hissəsi 3-ə bölərək bu deyəcək 6 kilometr getmiş olacaq. Digəri də 24 kilometr saat sürətlə gedir. Bunun 1/4-i qədər gedəcək. 24-ün də, -də 1/4-i 4-ə bölərək bu da 6 getmiş olacaq. Hər ikisi 6 gedəcək və gedilən yollar əlbəttə ki ümumi məsafədən gedilən yolların cəmini çıxsaq və ya da gedilən yolların cəmi ilə ümumi məsafənin fərqi aralığındakı məsafəni bildirir. Bilirəm ki bunlar bir-birindən keçsə də, yəni ümumi məsafədən çoxdursa yenə də eyni fəq yaranmış olacaq ki, bunu məsələn deyək ki, biri 18 km keçsə də, biri 24 keçədi. Yenidə toplayardıq. Bu zaman çox olacaqdı. Olardı ki 42. Yenə də 42-dən bu dəfə 20 çıxardım. Yenə bunlar arasındakı məsafə 22. Əlbəttə ki, uzaqlaşırlar bir-birindən. Yəni bu qədər düzdür. Bu məsafə cəmi bu qədərdir. Yəni gedilən yolun aralarındakı məsafə fərqi, bunlar arasındakı fərqi göstərmiş olacaq. Yəni istəyir aralarında məsafə qalsın, heç bir-birindən keçib getsinlər. Sürət məsələlərini keçəndə bunları daha ətraflı da danışmış olaram. Zaten bu da sürət məsələsidir, amma Əlbəttə, qarşı-qarşı hərəkətdə danışılacaq. 20, deməli ikisi bir işdənə qədər gəliblər, 6 + gəl 6 = 12 getmişlər və 20-dən çıxaram 12-ni, bu da bərabərdir 8 kilometr məsafə qalacaq C variantı. Bu qalardı, yəni olar da ola bilərdi. PDF-im biraz bərbatdır. Biraz yox, bərbatdır PDF. Bu səbəbdən də ümid edirəm ki, yəni sizi incidəcək. Əlbəttə bu çox bərbad imiş. Oxumaq nə qədər zədə oxumaq olar bilmirəm. Yəni çalışaram ki, yəni müəyyən qədər oxuyub fikrimi çatdırım. A-dan çıxan velosipedçi 45 dəqiqədə 24 km, B-dən çıxan velosipedçi 40 dəqiqədə 18 km yol gedir. Onlar 2 saatdan sonra görüşərlərsə A və məsafəsi neçə kilometrdir? Bir 45 dəqiqə 24 kilometr gedir. Digəri də 40 dəqiqə 18 kilometr gedir. Biz tapmaq və iki bunların sürəti nə qədərdir? Çünki sürətlər zəmini zamana bursaq getdikləri yolu taparız ki, getdikləri yolda görüşüblərsə adi məsafəsinə bərabər olmuş olacaq. Tənasüb qurup hesablaya bilərik və yaxud da 45 dəqiqə e, biririk ki 4/3 hissəsi də 24-ün 4/3 hissəsini tapaq hesablaya bilərik. Sizin üçün daha rahat olsun. Mən məsələn deyək ki, 45 dəqiqənin 4/3 də hissəsi olduğunu bildiyimə görə 24-ü bölərəm 4-ə, vuraram 3-ə. Bu da bərabər edəcək 18. Digəri 40 dəqiqədir, 3/2-dir. Də yəni 18-in 3/2-sini gedəcək. 3-ə bölüb 2-yə vurmuş olaram. Bu da edəcək 12. İkisi birlikdə nə qədə gedə gedəcək? 30+70 olacaqlar. Yəni 1 saata getdikləri yol, sürətlər cəmi 30dur. Bunu da nə edəcəm? Furacam 2-yə. Bu da bərabər deyəcək 60, 70 olacaq. Ee, də bir dəqiqə gözün. Bir dəqiqə gözün. Tam olaraq e, fərqli mən oxuyarkən necə oxudum? A-dan çıxın verəsiz. 45 dəqiqədə hə. 45. Bu 45 dəqiqədə gedir. Deməli hissəsi verilib. Tam danışdım, danışdım. 24-ü əslində 3-ə bölüb 4-ə vurmalıyıq. Bu da bərabərdir 32.70 olacaq. Digəri 40 dəqiqə 18 kilometr. 40 dəqiqə, yəni 18 kilometr 40 dəqiqəyə nə qədər gedəcəyini tapmış olduq. Hissəsini verməli. Bu da üçdə ikisidir. Yəni 18-i bölərəm 2-yə vuraram 3-ə. Çünki üçdə iki hissəsi 18-dir. Bu da bərabərdir 27.70 olur. Üzrəsiz, sayasız. Topladıqda eləcə 59.70 olacaq. Və 59-u da 2-yə vursaq yəni 1 saatı 59 gedəcəklər, ikisi bir yerdə 2 saata nə qədər gedirlər? 118.70 olur. Səhv etmirəmsə cavablar arasında da bəli var. 29-a baxırıq. Yazır ki, Hüseyn 7 km/saat sürətlə Fidanə tərəf qaçır. Sürəti Hüseynin sürətindən 2 km/saat az olan Fidan da eee şeyinin sürətində. Fidan da eyni vaxtda qar qardaşı Hüseynə tərəf qaçır. Hərəkətə başlayan anda onlar arasında 4 kilometr məsafə vardı. Hərəkətə başlanandan 20 dəqiqə sonra onlar arasında neçə metr məsafə qalır? 20 dəqiqəyə nə qədər yol gedəcəklər? Nə qədər qaçacaqlar? Onu tapmalıyıq. Eyni vaxtda <coughs> hərəkətə başlayıblar. Birinin sürəti 7-dir, digərinin iski kilometr saat az 5 olmuş olacaq. Və ə, ikisi bir yerdə sürətlər cəmi olacaq 12. Sürətlər cəmi 12-dir, deyir ki, 20 dəqiqə sonra onlar arasında nə qədər qalıcı? 20 dəqiqə keçəcək e, 4-də başlayın. 20 dəqiqə 1/3 -də hissəsidir. 12-ni 3-ə bölürüksə, bu da bərabərdir 4 kilometr. Deməli 4 kilometr məsafə getmiş olacaqlar. Aralarındakı məsafə də 4 olduğuna görə 4-dən 4-ü çıxırıq, məsafə 0 qalmış olacaq. Yəni bu deməkdir ki, görüşərlər. 30-a baxırıq. Bu sonuncu tapşırıq olacaq. B qrupu ilə daha sonra davam etmiş olarıq. Yəni ki 25 metr saniyə sürətlə Həsən küləyin 1 saatda getdiyi yolun 3600-də 1 hissəsi neçə metrdir? E, 25 metr saniyə sürətlə Həsən küləyin 1 saatda getdiyi yol 25 metr. Çünki 25 metr saniyə o deməkdir ki 1 saatın 3600-də 1 saniyəsində Yəni 1-idir, 3600-də 1-dir. Çünki 1 saat 3600 saniyəyə bərabərdir. 1 saatda gedilən yolun yəni 3600-də 1 hissəsi də 25 saniyəyə bərabər olacaq. Doğru cavab da elə A variantında verilib. Videolarımızı bəyənin, ətrafınızdakılarla paylaşın. Buna görə hər birinizə xüsusi olaraq təşəkkür bildirirəm. Ümid edirəm ki, yəni bunu edərsiz. Etməsəniz də canına sağ olsun amma ə, çox kimə ki bu qədər sağ olun hələlik